bugün Azərbaycanın Fövqəladə Hallar Naziri cənab Kəmaləddin Heydərov mənə zəng etdi və prezident cənab İlham Əliyevin təlimatı əsasında sabah Azərbaycandan Türkiyəyə dəstək üçün yeni heyətin göndəriləcəyini bildirdi. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Antalya'daki yanğınlarla əlaqədar keçirilən mətbuat konferansında məlumat verib. Nazir deyib ki, Türkiyədə yanğınların söndürülməsinə dəstək məqsədilə Azərbaycandan sabah bir təyyarə, 10 heyət üzvü, 150 heyət nəfəri ilə 40 yanğın söndürən avtomobili ölkəyə gələcək. Qeyd edək ki, Çavuşoğlu bundan əlavə helikopterlərdə yanğınların söndürülməsi üçün istifadə edilən 2 ədəd su tankerinin Azərbaycandan göndərildiyini bildirib.